İranda 21 yaşlı gənc tələbə Bamşad Süleymanxaninin həbsdən çıxdıqdan sonra şübhəli şəkildə ölümü Abdanan şəhər əhalisinin dünən gecə küçələrə axışmasına səbəb olub. Abdanan şəhər sakinləri xüsusilə də gənclər cümə günü səhərə yaxın zorakılığa məruz qalıb. Repressiv hökumət qüvvələri müdafiəsiz insanlara atəş açaraq onları yaralayıblar. Gənclər isə yolları bağlamaqla və hökumət əleyhinə şüarlar səsləndirməklə müqavimət göstərib. Zahidan şəhərində etnik bəlucular ənənəvi olaraq cümə namazından sonra yenidən anti-hökumət etirazlarına qalxıb, şəhər əhalisi küçələrə axışaraq cinayətkar molla rejiminə qəzəb və nifrətlərini nümayiş etdirən Sepah və Bəsic, siz bizim işidimizsiniz kimi şüarlar səsləndiriblər.